Ötən həftə paytaxtda baş verən ən səs-küylü cinayət haqqında yeni təfərrüatlar üzə çıxıb. Söhbət Binəqədidəki zibilliklərdən birində hissələrə ayrılmış qadın meydinin tapılmasından gedir. Mövzuya yenidən qayıtmağımıza səbəb isə meydin olmayan başının bir neçə gün sonra saray qəsəbəsi ərazisindən tapılmasıdır. Bununla yanaşı daha bir neçə qətlin təfərrüatlarını izləyək. Ötən həftə Binəqədi rayonu ərazisindəki zibil poligonlarının birindən hissələrə ayrılmış vəziyyətdə tapılan qadın meydinin başı bir neçə gün sonra tapıldı. Lakin Binəqədidən uzaq bir məsafədə. Abşeron rayonu Saray qəsəbəsi ərazisində yerləşən qəbirstanlıqdan. Qəbirstanlıqda məzarlıqlar arasına atılan qara rəngli salafan torba əvvəlcə bura gəlib gedənlərin diqqətini cəlb eləməsə də, lakin bir müddət sonra vəhşi heyvanlar tərəfindən dağıdıldıqda torbanın içərisində bədənsiz qadın başının olması üzə çıxdı. Bu zaman bütün diqqətlər qadın başının kimə məxsus olmasını və kim tərəfindən bura atılması üzərinə cəmləndi. Tapılan bədənsiz baş məhz Binəqədi rayonu ərazisində tapılan doğranmış cəsədə məxsus olmasını müəyyən etmək üçün xüsusi ekspertizəyə göndərildi. Kəsilmiş həmin qadın başı məhkəmə patoloji tibbi ekspertizəyə göndərilmiş və müəyyən edilmişdir ki, Binəqədi rayonu Məmmədəmir Əsadə qəsəbəsi Baxsol 1 yaşayış massivində zibillikdə tapılmış cəsədə məxsusdur. Meydə baxış keçirilən zaman həmin qadının 30-35 yaş arası qadın olduğu məlum oldu. Lakin meydin kimə məxsus olması hələ də sirr olaraq qalır. Tapılan qadın başının üz nahiyəsi heyvanlar tərəfindən yeyildiyindən onun tanınması bir qədər çətinləşib. Şəkildə gördüyünüz bu qadını tanıyanlardan Daxili İşlər Nazirliyinin 102 xidmətinə və Binəqədi rayon polis idarəsinin 012-436-0202 nömrəsinə, eləcə də 050-373-5717 mobil nömrəsinə zəng edib məlumat vermələri xahiş olunur.